akşamdan akşama başladı. MTV'de akşam şovu. Mikail'in təqdimatında akşamdan akşama. Başlamalıyam, bu belə də olmalıdır. Mən Mikail Güləddinoğlu yenə MTV-də canlı yayımla sizləri salamlayıram. Dəyərli dostlarımla bərabər Rauf başda olmaq şərti ilə ansambl heyətinin hər bir üzvü xoş gəlmisiniz, səfa gətirmisiniz və burada bir qonaq musiqiçimiz də var ki, qonaqlarımızdan biri ilə düz 27 ildir də Elgün. Elədimi? Elgün, xoş gəlmisən, səfa gətirmisən. Hansı ki, az sonra dəvət edəcəyim qonaqlarımızdan biri ilə illərdir ki, 27 il, belə bir söz var, deyirlər o illəri deyən ki, bir igidin ömrü, valla 27 il, az müddət deyil, bəli, Ramin də, musiqçilərimiz də Elgünü yaxşı tanıyırlar. Qardaş, xoş gəlmişsən sən də bizim evimizə. Mən hər zaman söyləyirəm ki, bura Mikailin evidir. MTV rəhbəri, bax, ilk dəfə mən işə götürüləndə bu cür, belə deyək də, bizə tövsiyə verib ki, gələn qonaqlar sənin evinə gəlir. Bax, bu pavilyon, gördüyünüz səhnə mənim evimdir. Hər birinizdə xoş gəlmişsiniz. İstədiyiniz kimi, öz eviniz kimi hərəkət edə bilərsiniz. Dəyərli operator qardaşlarımı salamlayıram. Bütün kollektivimizi salamlayıram. Deyirlər ki, qardaşın necədir? Deyir ki, yol yoldaşı olmamışam. Valla, bu yaxınlarda yol yoldaşı da oldum mən. Operator dostlarımla Mirəzi salamlayıram, Ramini salamlayıram. Eşq olsun. Valla, kollektiv bu cür olar və yeni verilişimizi çəkməyə getmişdi, toya gəlmişik adlı yeni bir layihə də olacaq. İnşallah yeni ildən etibarən hər həftənin şənbə günü və ilk efirimiz dekabr ayının 31-i olacaq. Yeni il, belə yeni ili o cür qarşılayacaq. Toya gəlmişik, tək ki elimizdə, obamızda, hər zaman yurdumuzda, yuvamızda toylu bir satlı günlər olsun ki, biz də gərək orada cani dildən iştirak edək belə layihəmiz 31 dekabrdan şənbə günü, hər həftənin şənbə günü, bazar günü də təkrarı olacaq. Hər həftənin şənbə günü 20:00-da, axşam saat 8-də yenə Mikail Güləddinoğlu toya gəlmişik layihəsi ilə görüşünüzə gələcək. Amma bugünsə axşamdan axşama Mikaillə proqramı ilə həmişə olduğu kimi həftə içi 5 gün elə bugün də sizi salamlayıram. Qonaqlarımızın, belə deyək, hər biri öz ifaları ilə bugün bir zövq bəxş edəcək tamaşaçılarımıza. Amma mən bunu söyləməliyəm. Bilirsən də, Rav, tamaşaçılarımızın bir qismi bizdən inciyi düşürlər ki, yazdığımız SMS-ləri oxumursunuz. Çünki, bax, axırıncı verilişdə 26 min SMS gəlmişdi. 26.400 neçə idisə SMS gəlir, oxunmayan hələ SMS-lər 26 mindən çox idi. Odur ki, bu da zamana görə. Amma bugün də bacardığımız qədər, mən istəyirəm, səsləndirəm, eyni zamanda ekran vasitəsilə artıq telefon nömrəsini görürsünüz. Mobil operatordan, bax gördüyünüz mobil operatordan həmin telefon nömrəsinə öz SMS-lərinizi yazın ki, biz də səsləndirək. Və nəhayət, qonaqlarımızdan ilk qonağımızı dəvət edəcəm ki, əslində o bu verilişə ikinci dəfədir ki, gəlir və gəldikdə də mən veriliş başlamadan öncə onunla həm söhbət oldum. Özü söylədi ki, mən birinci verilişdə həyəcanlıydım. Özü də birinci verilişdə, bəli sizin müşahidətlə gələcək, birinci verilişdə canlı ifalarını bəxş etdi və bugün gəlişi ilə iki mahnısı var ki, o mahnını özü yazdırıb ifa eləyəcək. Mənim çox xoşuma gəldi. Mən əminəm ki, siz dəyərli tamaşaçıların da xoşuna gələcək. Bəli, ilk qonağımızı dəvət edəcəyik. Polad Heydərov, xoş gəlib, səfa gətirib. Buyursun, Polad, buyur. Xoş gəlmişsən. Çox sağ olun, minnətdarlığımı bildirəm. Ekran qarşısında yerləşən bütün tamaşaçılarımızı salamlayıram. Bizi izləyən hər kəsi salamlayıram.
Gözel musikçi kardeşlerimi salamlayıram, sizlere salamlayıram. Teşekkürler. MTV kollektivini salamlayıram. Teşekkürümü bildirəm ki bizi dəvət eləmişsiniz. Minnətdarım bildirəm bir daha. İnşallah bugün veriliş daha gözəl geçer inşallah. Quba'da qar yağırdı sən gələndə. Bəli, bəli, yağırdı bugün. Bəli. Yağırdı, bəh, bəh, bəh. Qar yağır, dünyanın yuxusu gəlir. Qar yağır, təbiət biraz ağara. Ay can, ay can. Bəli, xoş gəlmisən bizim şimal bölgəsindən. Qubalıdır, Qubalı. Bəli. Digər qonağımızı dəvət edəcəm ki, həmin qonağımız da soyuq yerdən gəlir. Amma Azərbaycandan deyil. Bəli. Sankt Peterburqdan gəlir. Rusiyadan gəlir. Hansı ki, o gəlişi ilə elə biraz bundan öncə bir zil not götürdü ki, dedim, ay qız, darıxma, hələ darıxma, veriliş başlamayıb. Gör bu məşdə belə eləyirsə, gör canlı yayımda nə eləyəcək, düşündüm, hə Elgün. Dəvət etdik ki, özü də dünən gəlib, ha, bir var söz gəlişi deyəsən ki, gəlib, bir üç il qabaq gəlir, deyir ki, elə bugün gəlmişəm. Xeyr, elə dünən, necə? Bəli, yox, yox, təyyarən qoxusu bəli, Fatih deyirsən, təyyar, özü də göylə gedir, ha. Bəli, yaman göylə gedir, indi gəlsin görək o göylə getməyinin səbəbi nədir? Şəlalə nicat gəlir, xoş gəlir, səfa gətirir. Şəlalə, xoş gəlmişsən. Xoş gününüzə gələ. Xeyirli uğurlu olsun. Mən o biri kanallarımızda qonaq olmuşdum. Bu kanalda birinci dəfədir. Rəhbərliyə və sizə xeyri arzulayıram. Həmişə gözəl günlərdə gözəl işlər yaradasınız. Təşəkkürlər. Çoxdan da göylə gedirsən, yoxsa? Yox, bir 4 il olar. 4 ildir göylə gedib gəlirsən. Samolyotda yəni. Təyyarə ilə. Bəli. Rusiyada qalandan, yəni izah edirəm ki, samolyota təyyarə deyirlər. Rusiyada Mikailə Mixail deyirlər. Aha, yani bizə də Şakira deyirlər. Nə deyir? Şəlalə nə vaxtdan Şakira oldu? Deyə mikrofona. Yox, Şəlalə adı biraz çətin deyilir. Hə, ona görə Şakira deyirlər. Ya da ki, Rusda Vadapat. Vadı, yox, elə qoy Şakira da yaxşıdır. Şakira da. Yox, olur, olur. Mənə də Vandam deyirlər. Nəysə, dərinliyə getmək. Buyurun, buyurun. Əyləşək. Digər qonağımız, bəli, Elgün məxsusi qeyd etdim ki, musiqi qonağımız bu günləri gəlib. Və bugün çox dəyərli dostumuz, Elgünün özü də, biz Elgün var da, biz 10 ilə yaxında biz bir-birimizi də tanıyırıq və həmin sənətçini mən dəvət edəndə hər zaman digər proqramlarda da və illaq ki də eyşənliklərinə düşəndə, yəni biz çox düşmüşük, bərabər düşmüşük, valla kənardan mənim özüm onun şov göstərməsinə, ifa zamanı o hər bir ifası etüddür, tamaşadır, valla tamaşadır, ona görə də təqvimlə, o ruslar demişkən, kalendarlı toyları var. Boş yerə adamı çağırmırlar ki. Mən neynirəm ki, o gəlsin, toy deyirsən ağzında. Toyda neynəyərlər, oynayarlar. Toyda neynəyərlər, şov göstərərlər. Bax, həmin sənətçi də həqiqətən toylarda da, tədbirlərdə də və proqramlarda da şov göstərir. Öz manısı ilə ricə etmişəm ki, bugün, hə, Elgin, hazırıq. Buyursun, mən ona firbala deyirəm. Hər kəs də firbala kimi tanıyır. Firudin Səfərov, buyursun. Gəlim şamardan hara, cibimdə də pul para, çox gözəldir astaran, gedək gəzdirim səni. Gəlim şamardan hara, cibimdə də pul para, çox gözəldir astaran, gedək gəzdirim səni. Gedək gəzdirim səni, gedək gəzdirim səni. Gedək gəzdirim səni, gedək gəzdirim səni. Gedək gəzdirim səni, gedək gəzdirim səni, gedək gəzdirim səni. Çıxdın mənim yoluma, bax sağıma, soluma, gəgir mənim qoluma, gedək gəzdirim səni. Çıxdın mənim yoluma, bax sağıma, soluma, gəgir mənim qoluma, gedək gəzdirim səni. Gəzdirim səni, gedək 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 gəzdirim səni.
Şirvanda, masallı Lənkəranda Yedə gəzdirim səni Şirvanda, Səliyanda, Gəncədə, Naxçıvanda Masallı Lənkəranda Gedə gəzdirim səni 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 Teşekkürler Mirbala, hoş gelmişsin. Azim, dostum, dostumuz bu cür söyleye. Çünkü Mirbala buraya gelende bütün musikçilerle elə görüşdü ki, elə bir 140 ildi birbirleriyle tanıştılar. Həqiqətən, necə? Bəli, musikçi dilində desək, Mirbala ürəkdir. Həqiqətən, o dostluğunu da bu cür biruzə verir, qardaşlığını da. Mən sanmıram ki, Mirbalanın hər hansı bir sənətçi ilə də eyni zamanda musiqisi ilə də arasında nəsə bir qalmaqal olsun. Valla, o mehribanlıqdan irəli gəlir, əzim. Bir daha xoş gəlmişsən. Çox sağ ol, Mikayıl. İlk dəfə də sənin bu verilişindəyik. İnşallah yenə dəvət edəsiniz, yenə qonağız olarak uzun ömürlü olsun verilişimiz. Bu heyəti də salamlayıram, gözəl musiqisi dostlarım. Ramin də çoxdan Ramin mənim çin-çinə. Kitara ifasınız. Bəli, bəli, gözəl musiqisi. Hamısı heyəti salamlayırıq. Elgün də ki, maşallah 27 ildir ki, mənimlə çiyin-çiyinlədir. Ay, maşallah. Və mənim dostum San Petrovqdan xoş gəlib. Şəlalə. Şəlalə xanıma. Və bizim qardaşımız da Qubalı, çox sağ olsun. Qubadan və Şimal bölgəmizdən gəlib. Sən də bizim gözəl əziz qardaşımızsan, çoxdakı dostumuzsan, hörmətimiz var sənə, qardaşımızsan. Həmişə də qulluğundayıq. Qarşılıqlıdır. O ürək sözlərin, bəli, dəyərli tamaşaçılar ekran vasitəsilə iki telefon nömrəsi görürsünüz. O telefon nömrələrindən biri şəhər nömrəsidir ki, o telefondan yalnız və yalnız zəng edə bilərsiniz. Bizim prodüserlər, belə deyək, əlaqə yaradacaqlar, çalışacaq ki, sizlərlə həm söhbət olaq. Eyni zamanda, amma öz SMS-lərinizi, ürək sözlərinizi, doğum günü olanlar var, özəl gözəl günü olanlar var, eyni zamanda qonaqlarımıza ürək sözləri olanlar varsa, mobil operator vasitəsilə gördüyünüz ekrandan görürsünüz. Telefon nömrəsində həmişə olduğu kimi SMS-lərinizi yazın. Biz də bir daha söyləyirəm, bacardığım qədər mən Mikayıl burada səsləndirəcəm. Bir daha vurgulayıram, mən həqiqətən burada bilirlər. Məsələn, Aşıq Telli gəldiyi zaman 400 min SMS var idi. Biz o 400 min SMS-i oxuyub çatdırmaq bir gün lazımdır. Eyni zamanda axırıncı dəfədə 26 mindən çox oxunmayan SMS qaldı. Sonradan yazılıq ki, niyə SMS-i oxumadınız? Amma yenə söyləyirəm ki, veriliş bitəndən sonra onsuz da biz o SMS-lərə baxırıq, minnətdarlıq hisslərimizi bildiririk sizlərin hər birinizə. Zamanımız nə qədərdir, dostlar? Təşəkkürlər, bəli. Hazırda qısa reklam fasiləmiz var. Reklamlardan dərhal sonra göylərdə olan, göylə gedən şəlalədən mahnısını dinləyəcəyik. Reklamlar.
Teşekkürler Şelale, Nicat. Gözel bir ifa ve bu məqamda değerli sponsorlarımız hakkında ben her defa olduğu gibi məlumat vereceğim. Oyal, Oyal'dan danışırıq ilk. Sponsorlarımızdan Oyal'ın təqdim etdiyi dəftərlərə baxın. Bizim baralarımızı düşünür Oyal ki, onlar patriotik ruhda böyüsünlər və dəftərlərin üzərində işğaldan azad olunmuş torpaqlarımızın, bölgələrimizin adları var və eyni zamanda o haqda məlumat da var dəftərin iç üzündə. Eyni zamanda dəftərə ilk toxunuşda Oyal'ın onsuz da keyfiyyəti hiss olunur, vərəqin qalınlığında. Eyni zamanda damalar da bir-birinin üzərinə düşür ki, bizim baralar dərs yazarkən gözləri yorulmasın. Və rəsim albomunu vurğulayacağım. Oyal'ın təqdim etdiyi rəsim albomuna baxın. Bax, iç üzündə elə vərəqə toxunuşda, vərəqin qalınlığı və nə qədər yağlı flamastır olursa olsun rəsim çəkərkən digər səhifədə onun əksi görünməz. Bizim zamanda Oyal yox idi. Oyal olsaydı belə olmazdı. Biz balaca bir yağlı flamastırla şəkil çəkən kimi digər tərəfdə görünürdü əksi, amma bugün elə deyil. Var olsun Oyal bizim baralarımızı düşünür və Oyalın təqdim etdiyi qələm qablar müxtəlif ölçüdə və rəngarəng qələm qabları var ki, dayanıqlı da qələm qabları var ki, parta üzərinə, yəni masa üzərinə rahatlıqla qoyula bilər. Təşəkkürlər Oyala. Digər sponsorumuzdan söhbət açacağıq. DSB, bilirsiniz, DSB elektrik məişət avadanlığı içərisində bir nömrədir, bir dünya brendidir ki, bugün DSB-ni Azərbaycanımızda da tapmaq artıq mümkündür. Paytaxtımız Bakı şəhərində Sədərə Ticarət Mərkəzi Şirniyyat Bazarı sıra 19-un girişi mağaza 162-163 ünvanında. DSB-də nələr var? Söylədiyim kimi elektrik məişət avadanlığına nə aiddirsə hər birini zəmanətlə və təbii ki yüksək keyfiyyətlə əldə edə bilərsiniz. Diqqət, diqqət. Bəli. Dekabr ayından başlayıb, yəni dekabr ayının 20-sindən başlayaraq yanvar ayının 10-una qədər 200 manat üzərində, yəni 200 manatdan bir ay oldu 201 manat demək ki bəsdir. 200 manatın üzərində alış-veriş edən bu topdan satışa aidiyyəti yoxdur ya. Pərakəndə satışda alış-veriş edən hər kəsə 50 manat dəyərində elektrik məişət avadanlığı. İstədiyiniz bu ütü də ola bilər, kirəçəkən də ola bilər, fen də ola bilər. Yəni 50 manat dəyərində sizə hədiyyə olunacaq. Yanvar ayının 10-una qədər bu kampaniya davam edir. Odur ki, bəhrələnməyə dəyər. 070-777-0303 nömrəsi aktivdir. Təşəkkürlər DSP-yə. Digər təşəkkürümüzü bildiririk Mahir Mebel Salonuna. Bəli, Mahir Mebel Salonunda bir-birindən gözəl divan kreslo dəstləri, mebelləri həm kredit, həm də sərfəli qiymətlə əldə edə bilərsiniz. 050-634-8809 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkürlərimiz bu qədər və mənə məlumat verirlər ki, artıq SMS-ləri mənə yollayıblar. Hər dəfə söyləyirlər ki, Mikayıl sənin öz nömrənə gəlir. Deyirəm, yox, sadəcə o ekran vasitəsilə gördüyünüz telefon nömrəsinə yazırlar bizim prodüserə. Prodüser də ötürür mənim telefonuma. Çox sual verirlər ki, hər kəs sənin telefon nömrəni haradan bilir? Mənim telefon nömrəm deyil o. Sadəcə mənim telefon nömrəmə ötürürlər ki, o telefon vasitəsilə, nömrə vasitəsilə gələn SMS-ləri vurğulayıram. Salam, axşamınız xeyir olsun. Sankt-Peterburqdan Vüsaldır. Salamlayıram sizi. Şəlalə balım oxsun. Elə bildim, yazıb Şəlalə balım oxsun. Şəlalə balım oxsun. Salamlayırıq buradan Sankt-Peterburqda həmvətənlərimizi. Salam, axşamınız xeyir olsun. Moskvadan yazırıq. Cahangirdir. Nəvəm Eldarın 10 yaşıdır. Firudindən nəvəm üçün bir mahnı mümkünsə. Burada Moskvaya da salamlar. Salam, sizə Lənkərandan baxırıq. Anar Mustafa evdir. Firudin Lənkəranda mənim bacım oğlunun toyunu aparıb, yaxşı toy aparır. Bəli, buna şübhəmiz yoxdur, mən də bilirəm. Salam, axşamınız xeyir olsun, Mikayıl müəllim. Sizə Rusiyanın Anadır bölgəsindən yazıram. Anadır bölgəsindən yazıram. Burada sizi çox sevirlər. Firbala bizim 50-dir. Masallıda görüşərik. Belə bir işarədə yollayıb. Təşəkkürlər. Axşamınız xeyir olsun, qonaqlarınızın hər birini salamlayıram. Gülayə xanım da sizi narahat edən, narahat etmirsiniz. Mənim qızımın adı da Şəlalədir. Şəlalə qızıma de, adaşı üçün hülyam oxudu artıq. Yəqin o zamanda yazıb ki, artıq... Şəlalə mənim oxuyar. Salam, biz sizi çox sevirik. Adım Ruslandı. Sizə Krasnoyarskdan baxırıq. Firudin qardaşa deyil, Ruslandı, uzardan özü tanıyacaq. Bəli, tanıyırsınız, salamlar olsun. Aşağınız xeyir olsun, çox sağ olun ki, bugün Firudin müəllimi çağırmışsınız. O Şəbnəm Tovuzlu ilə mənim qızımın toyunda olub, mümkünsə oxuyun SMS-i, oxudum SMS-lərinizi.
Bəli, səsləndiririk. Amma ötürməyin hələ. Hələ ki olan SMS-ləri biz səsləndiririk. Axşamınız xeyir, Mikayıl bəy. Necəsiniz? Mən Bakının Qala qəsəbəsindən sizi və qonaqları salamlayıram. Mikayıl bəy, sabah Almaz xanım ad günüdür. Almaz xanımın ad günüdür. Onu ailəm adına təbrik edirəm. Xahiş edirəm. Siz də təbrik edəsiniz. Əvvəlcədən təşəkkürümü bildirirəm. Xahiş edirəm, səsləndirin. Səsləndirdi. Axşamınız xeyir olsun. Sizi Şabrandan narahat edirik. Bütün qonaqları salamlayıram. Bugün xalamın gəlini Sevincin ad günüdür. Təbrik edirəm musiqiçilərimizə. Onun şərəfinə gözəl bir mahnı istəyirəm. İrəliyən dəqiqələrdə olacaq. Salam, axşamınız xeyir, Mikayıl əmi. Şəki rayon Çay Qara Qoyunlu kəndindən yazıram. Qardaşım hərbi xidmətdədir. Allah bütün əsgərlərimizi qorusun. Xidmətdə deyirik ki, Ülviyyə Namazovanın fanatıdır. Onu da çağırarsınız. İnşallah çağıraraq elə yaxın günlərdə çağırmışdım. Salam, axşamınız xeyir, Mikayıl qardaş. Sizi və qonaqlarınızı salamlayıram. Sizin verilişin pərəstikarıdır. Uzar rayonuna Elxan da narahat etmişdi. Salam, axşamınız xeyir, Mikayıl qardaş. Sizlərə Azərbaycanımızın göndərməyin SMS-ləri ki, itir SMS-lər. Bircə dəqiqə itdi SMS-lər. Azərbaycanımızın şimal bölgəsindən, gözəl Qubamızdan salamlayırıq. Bütün qonaqlarınızı salamlayırıq. İnşallah uğurlarınız bol olsun. İnşallah Polad qardaşımıza da salamlar. Fəxrimizdir, ürəyimizdir, canciyərimizdir. Polad qardaşımıza bir canlı muğam xahiş edədi. Əgər mümkünsə inşallah irəliyən dəqiqələrdə. Salam, axşamınız xeyir. Firudun müəllimə salamlar. Lənkəranın Boladı kəndindən. Mikayıl bəy, sizləri salamlayıram. Qəbələnin Bunud kəndindən Gülbəniz xanım, həmişəki kimi qonaqlarınız ürək asandı. Sizlər bizdən ruhunu oxşayan mahnılar oxuyurlar və dincəyirik. Çox sağ olun. Qardaşım gəlinin ad günü təbrik etsəz, minnətdar olaraq təbrik edirik, amma adını yazmamışsınız. Axşamınız xeyir olsun, Mikayıl müəllim. Sizi Qusardan salamlayırıq. Qonaqlarınızı xüsusilə salamlayırıq. Polad bəy ilk verilişdə həyəcanlı olsa da gözəl ifa eləyirdi. Polad bəyin gözəl səsi var. İmkan olsa canlı dinləyərdi. Daimi tamaşaçınız Qusardan Ağsaqqal Bəybala müəllim. Təşəkkürlər Bəybala müəllim. Göndər SMS-ləri hələ ki, tələsməyin göndərməyə, itir. İtir SMS-lər. Çünki digər SMS-ləri də oxuyaq, bax, itdi SMS-lər. Aha. Salam, axşamınız xeyir olsun. Nə gözəl qonaqlar dəvət etmişsiniz. Mən sizi Peterdən salamlayıram. Namiq müəllim hamınızı salamlayır. Salamlar olsun. Şələlə xanıma deyin, Hülya oxusun. Oxudu Hülya. Axşamınız xeyir, Mikayıl müəllim. Rəsmiyə hamdı sizə yazan. Sizə Şirvandan salamlar. Firudun bizim cənubun gözüdür. Mən Şirvana gəlin gəlmişəm Masalıdan. Firudun bizim qohumların toyunda çox olub. Təki toylu bisatlar günlərimiz çox olsun. Gələk, iştirak edək. Axşamınız xeyir, necəsiniz? Sizə TV şəhərinə yazaram. Gürcüstanlı Azayrı sizi salamlayan Firudun qardaş müsibətdir. İyunda oğlumu toydu. Sizi də Firudunlə çağıracam. Oğlumun adı Arazdır. Allah xoşbəxt eləsin. Yəqin ki, Arazın nişanlıdır. Salam, axşamınız xeyir. Lirikdən sizə salamlar. Firudun qardaşa. Qardaşlar, sizi dekabrın 11-i Salyanda gördüm. Hə, Salyanda adını da yazıb həmin mərkəzin, yəni, amma reklam olar deyə demirəm. Çay içirdiniz. Utandım gəlib görüşməyə. Siz çox sadə insansız. Firudin bizim fəxrimizdir. Lerikdən salamlayırlar. Var olun. İrəliyən dəqiqələrdə digər SMS-ləri də səsləndirəcək, amma hazırda bizə tamaşa edən dostlarımız da var ki, mənim öz nömrəmə yazıblar ki, bizim dostumuz, dəyərli qardaş Rızanın bugün ad günüdür. Rıza, mən səni ad günü münasibəti ilə təbrik edirəm. Dostlarım adından, öz adımdan, Rəhman Cəbrayılının adından, hər kəsin adından təbriklər, əziz qardaş. Eyni zamanda bugün bizim dəyərli dostumuz, mənim dəyərli dostum illərin dostudur. Bəxtiyarın ad günüdür. Bəxtiyar, mən səni təbrik edirəm, öpürəm, bağrıma basıram. İnşallah baraların, əzizlərin, doğmaların gözəl, özəl günlərində həmişə olduğu kimi görüşə bir daha təbriklər mənim əziz qardaşım Bəxtiyar. Digər bir təbrik də var, yazırlar ki, aha, bizə də, bu gün Əlikram Bayramovun da ad günüdür. Təbrik edirik Əlikramı da. Əlikram, təbrik edirəm, var ol mənim dəyəri qardaşım söyləyirəm. Eyni zamanda yazırlar, İslam dostumuz yazır ki, Zəhra balamızı 7 yaşı münasibəti ilə nənəsi Zərif, əmisi İslam, əmisi qızı balaca Nəsimə bala təbrik edir. Mən də Zəhranı öz adımdan təbrik edirəm. Və bizim, aha, bir SMS-imiz də var. Bugün bir mərkəzdə, elmi bir mərkəzdə işləyən Aylin Səfərovanın ad günüdür. Bu münasibətlə biz də Aylin xanımı təbrik edirik. Söyləyirlər, hansı SMS idi ki, bəs yazmışdır? Aha.
Salam, axşamınız xeyir. Bugün Zeynəbin 4 yaşı olur. Rusiyanın Saratov şəhərindən izləyirlər. Zeynəbi təbrik edirlər. Şəkili də var və ekran vasitəsilə görürsünüz. Atası Elxan, anası İlkanə, babaları, nənələri, əmiləri, dayıları. Bu təbrikə də bizim dəyər operatorumuz Mirəziz qoşulur. Ramin, sən də qoşul. Hər kəs qoşulsun. Bəli, şəkili də göstərdik. Digər təbriklərimizi də səsləndirəcək. Təbriklər maşallah olsun. Çoxdur, amma istəyirəm ki, bizim Polad dostumuzdan götür mikrofonu. O mahnıları ki yazdırmışsan, sevə-sevə o mahnılarından birini dinləyək. Buyur, səhnə sənin, Polad. Mən, sağ ol. Sen beni unutabilmeyeceksin.
Polat. Polat Ələmdar. Bəli, eşq olsun. Əla, var ol. Sağ ol, Polat. Çox gözəl, gözəl ifa eləmsən. Unuda bilməyəcəksən. Bir mahnı da var. Unudulma sənətkar Məhəbbət Kazımov repertuarına aid Yuxum Çin Olmaz. Valla o mahnının sözləri ümumiyyətlə mənə aparır. Belə mər olmaz, mər olmaz. Yuxum Çin Olmaz, Çin Olmaz. Sözlər də gözəl. Allah rəhmət eləsin dəyəri sənətkarımız Məhəbbət Kazımova və həmin repertuara aid olan söylədiyimiz adı çəkilən mahnını çox gözəl ifa eləyiblər. Bax, bu yaxınlarda mən eşitdim. Həqiqətən Kamilənin ifası ilə, avazı ilə nə gözəl Kamilə Nəbiyeva, nə gözəl ifa eləyib. Və sən də az sonra o avazı ilə bəxş eləyəcəksən, o mahnını təqdim edəcəksən. Zamanımız nə qədərdir, dostlar? Zamanımız varsa... Zamanımız, aha, zamanımız elədir ki, ifaya... belə deyək də zaman olmayacaq, amma SMS-lərin bir qismini deyirə bu məqamda səsləndirək ki, bizi izləyənlər bizdən küsməsinlər və bacardığımız qədər həmin SMS-ləri səsləndirək. Bəli, maşallah olsun SMS-lər. Salam, axşamınız xeyir olsun. MTV kollektivi, Mikail müəllim, mən bilmirdim MTV-də, siz gözüm axtardı sizi, nə yaxşı gördüm sizi. İnanın ki, siz... Kanalın adını yazıb, yəni oradan gedəndən mama o kanala baxmadı. Firudun bəyə deyin, Vüsalə xanımda yazan 8 il qabaq mənim toyumu o aparıb, 2 oğlum var. Maşallah, Allah baralarını saxlasın, elə baraların toyunda da gələrik Firudun ilə bərabər. Tamada da küsur Xayzadə. Salam, axşamınız xeyir, əziz Mikail müəllim. Siz bilsəz ki, burada... Sizi necə sevirlər, Moskvada yaşayanlar hamısı, ha, Moskvadan yazıblar. Bugün mənim evliliyimi 25 ili tamam olur. Azərbaycana gələn kimi sizinlə görüşəcəm. Firbala baldı da, qardaş. Təşəkkürlər. Salam, Mikail müəllim. Sizə Qubadan salamlar olsun. Firudinə xüsusi salamlar. Adım Şakirdir. Mən onu qrup yoldaşımı toyunda görmüşəm Lənkəranda. Təşəkkürlər. Azərbaycanımızın hər tərəfində toylu büsatlı günlər olsun ki, biz də gələk orada iştirak edək. Salam, axşamınız xeyir. Nefçaladan sizə baxırıq. Şəlalə xanıma salam deyin. Hülya mağdısını mümkünsə oxusun. Valla oxudu. Oxudu. Nədir Nefçala deyən kimi? Bilirəm də sənin elin ovandı. Qov məqrəbə dur. Tapşırmamsan yazsın. Yox, mən yetmişəram. Allah səni var eləsin. Salam, axşamınız xeyir olsun. Biz sizə gözəl qubamızdan baxırıq. Həmşək kimi yaxşı qonaqlarınız var. Polat ikinci dəfədir gəlir. Onu salamlayırıq. Samir Davudov yazıb. Var olsunlar. Salamlar olsun. Salamlar olsun Taliyatidən. Salamlar olsun Taliyatidən Mikail müəllimə. Firudun müəllimə deyin. Onun nömrəsini necə tapaq, toyumuz olacaq. Siz mənə zəng edin İnstagram səhifəsində, mən düzüb qoşaram. Bir yerdə gedirəm. Mən olmamışam orada, mən də gedirəm. Mən də gedirəm. Çox olmuşam. Vəz salın. Bu demirsən, bayaqdan qardaş, gedək gəzdirim səni. Xaş elə, mən Taliyatı gözəl şəhərdir. Olmuşam. Taliyatını məni gəzdir. Gedərik. Bəli. Hazırda qısa reklam fasiləmiz olacaq, amma reklamlardan sonra indi vəd verim ki, bizim firbaladan növbəti bir mahnı dinləyəcəyik. Reklam, özdə canlı. Reklamlardan dərhal sonra reklam. Deməsinlər tanışlarım, üzümdəki baxışlar, alnımdakı qırışlarım, deyir mənə qocalıram, gedə-gedə, dönə-dönə qocalıram, dönə-dönə qocalıram. Birdən elə zaman olur, çətinliklər asan olur, birdən ruhum cavan olur. Birdən yenə qocalıram, dönə-dönə, gedə-gedə qocalıram, dönə-dönə qocalıram.
saçlarıma düşen bu dem yoktu cüzgüdə dünən. Saçlarıma düşen bu dem yok idi cüzgüdə dünən. Bugün yenə varam deyəm dönə dönə. Baxa baxa qocalıram, gedə gedə qocalıram, gedə gedə qocalıram. İmkan varsa elden verme. Güzel yaşa gödəy ömrü. Ne tez gelir, ne tez gelir. Sanki qovur küləy ömrü. Dedim ömür, getme, dayan. Yaşamaqdan kimdi doyan? Qanun yazıb qərar qoyan min yazaydı gərək ömrü. Xaliq bizi xəlq edəndə neydəydi yazıb bəndə? Sərf edəndə, xərcləyəndə gedək Allah hardan ömrü. Gireyli bəylər getmə özdən. Dastan yazıb yarat sözdən. Əvvəl axıralar bizdən. Borc veribdi fələy ömrü. Borc veribdi fələy ömrü. 5 gün geldim bu dünyaya, oğul oldum sonra ata. 5 gün geldim bu dünyaya, oğul oldum sonra ata. Günü günə sata sata, günü günə sata sata. Gündən günə qocalıram, gedə gedə, baxa baxa, dönə dönə qocalıram. Əzinəm bir də mən, çalıxıyım bir də mən. Aylar keçerin dolanar, ay mikayır. Cavan olmaram bir de mən, cavan olmaram bir de I'm gonna be there.
Teşekkürler. Firudin Seferov'dan, Firbala'dan güzel canlı canlı ifalar. Onu necə o səsi necə elədin? Bir də elə onu. Bax, necə elədin? Nəsə dillər yazdım, nəmi sıralar çizdim. Nəsə dillər yazdım, nəmi sıralar çizdim. Təşəkkürlər. O da var, bu da var. Onu da deyim ki, Allah bizim bu Elnur Valə qardaşımıza can sağlığı versin. Amin, amin. Xəstədə Allah ona dualar eləyək ki, can sağlığı. Bu mahnının yaradıcılığı Elnur Valə qardaşımızdır. Sağ ol. Var olsun, Allah şəfasını versin. Və bizim intiqam dostumuz yazır, salam, necə sən nə var, nə yox. Bəli, hər şey gözəldir, intiqam. Fuadın bugün qızı olub. Bəli, dostumuz Fuadın, hansı ki toyunu da mən idarə etmişəm Fuadın. Mən beləyəm də, mənim idarə etdiyim toylarda. Ya oğlan, bəli, ya oğlan olur, ya qız olur. Bəli, bəli Fuadı mən təbrik edirəm, Fuad. Eşq olsun. Allah var eləsin o gözəl balanı. İnşallah bir yaşında da, böyük təntənədə Mikail əmsi orada iştirak edəcək. Bəli, intiqam yazır ki, hazırda oturmuşuq, əyləşmişik, qeyd edirik. Nuşican. Mənim efirim var, ona görə gələ bilmirəm. İnşallah asuda bir vaxtda görüşəcəyik. Bir daha Fuadı mən təbrik edirəm. İntiqamın adına da, öz adımdan da. Astaradan bizim dəyərli dostumuz, hansı ki bir neçə gün bundan öncə də balasının toyunda olduq. İbrahim dostumuz izləyir. İbrahim müəllim yazır. Salam axşam, xeyir Mikail müəllim. Sizi və qonaqlarınızı salamlayıram. Yeni veriliş münasibəti ilə uğurlar arzulayıram. Sizlərin verişləri baxımlıdır, çünki orada Mikail müəllim var. Astaradan dostunuz İbrahim müəllim, bəli İbrahim müəllim var onun. Eyni zamanda Ceyhun yazır. Həm mənim dostumdur, həm də sənin dostumdur. Ceyhun Masallı. Ceyhun yazır ki, salam qardaş, Firudin qardaşımıza salam söylə. Sağ olsun. Bəli, salam olsun. Söylədim, hazırda bizə tamaşa edirlər. Eyni zamanda... Digər təbriklərimizi də səsləndirəcək. Samir bizə baxır, ta uzaqlardan. Madam, madam Samir. Hə, yazıb ki, bəli, uğurlar qardaş, sənin verişinə baxıram. Friyə salam de. Bax, o cür yazıb. Təşəkkürlər, təşəkkürlər və digər isimləri səsləndirək. Bugün Qarayev Muxtarın ad günüdür, 7 yaşı tamam olur. Babası Əlizamin, nənəsi Durna, atası Amit təbrik edir. Biz də təbrik edirik. Salam mələkim, axşamınız xeyir olsun. Sizin Uzar rayonu Pirkən kəndinə salam deyirik. Qonaqlara da salam deyirik. Mikail müəllim, sizdən yaxşı bir ana şeiri deməzi xahiş edirəm. İnşallah. Salam, mən Şabranın Ceyranlı kəndindən yazıram. Şəralə xanıma
çoxlu-çoxlu salam söyləyirəm və öpücü işarələri də göndərib. Salam, axşamınız xeyir olsun. Quba rayonu Paşa Oba kəndindən Polat Heydarova salamlar. Sənə də burada bir öpüş işarəsi var. Bala, gecə-gecə bu nədir? Salam, axşamınız xeyir, Mikail müəllim. Qubanın Əsparasti kəndindən, elə kənd var? Ola bilə mən düz vurgulamam. Qubanın Əsparasti kəndindən klarnet ifaçısı Surəddin müəllimdir. Buradan Polat balamızı və orada iştirak edən qonaqlarınızı salam deyirəm. Hər birinə ayrı-ayrılıqda uğurlar. Əhməd qardaşımızın 33 yaşı tamam olur. Təbrik edəsiniz, zəhmət olmasa təşəkkürlər. Dilara xanımı ad günü münasibəti ilə təbrik edir. Bəhruz, Fariz, qızı Aytən, gəlini Rəna, nəvəsi Aysun, qohumları təbrik edir. Elmir, bizim rejissor. Bəli, Elmir, bizim rejissor adından. Reyhan, Rəşad, Mələk, Lalə, Akif. İmkan ver, SMS-ləri oxuyaq. Şəlalə, imkan ver. Bax, o qədər danışdı, itirdim SMS-ləri. Salam, Mikail müəllim. Nijni Novqorodda dostlarla... Hə, restoran adını çəkə bilmərəm, reklamdır. Salam, Mikail müəllim. Nijni Novqorodda dostlarla... Aha, restoranında sizə baxırıq. Tahirin ad günüdür. Təbrik edin. Cahid, Mehdi, Xanlar, Tatyana xanım təbrik edir. Firbalaya deyin. Lənkaran Bakir sənə salam deyir. Bəli, dostumuzdur. Var olsun. Salam, axşamınız xeyir olsun. Mingəçevirdən salamlar hər kəsə. MTV-yə baxırıq indi. Firudun müəllimə eşq olsun. Niyə çağırmırdınız? Niyə çağırmırdınız ki? Ki. Çağırdıq da. Dəli. Salam, Mikail qardaş. Perimdən sizə baxırıq. Burada imişlilərə salamlar söyləyin. Eşq olsun. Salamlar olsun. Qonaqlarınız superdir. Firudunə deyin, Eldənizin toyunda oynamışıq onunla. Masallı Eldəniz desə biləcək. Bildiniz? Bəli. Axşamınız xeyir, Mikail müəllim. Axşam xeyir, Mikail müəllim, qonaqlarınızın hər birinə salamlar. Şəlal, Ufadan sizə baxırıq. Təşəkkürlər, mən də Ufada, mən də olmuşam. Şəlalə xanıma deyim, biləcək Evropa restoranında, aha, rejissorumuz söylüyür ki, xaricdə, yəni Azərbaycandan kənarda olan restoranların adı çəkilə bilər. Odur ki, bir daha vurulayım. Axşamınız xeyir olsun, Mikail müəllim, Ufadan sizə baxırıq, qonaqlara salamlar. Sahib Axundovdur yazan, Şəlalə xanıma deyin, biləcək Evropa restoranında ad günü də olmuşuq, ona deyin, Hülyanı oxusun. Bərəkət haqqı oxuyun. Aha, deməli, burdan Rusiyada yaşayan həmvətənlərimizə də üzümüzü tuturuq. Hansı ki, firbala da orada çox olur. Sən olursan, orada hələ ki, təzə-təzə. İnşallah sən də olarsan. Quba onsuz da sərhəddir Rusiya ilə. Və Şəlalə xanım da orada olur. Diqqət, diqqət. Rusiyada yaşayan həmvətənlərimiz, toylu düğünlü günləriniz inşallah bol olsun. Bilirəm ki, Rusiyada da, Rusiyan şəhərlərində də olur. Bax, ekran vasitəsilə telefon nömrəsini görsünüz. SMS-lərinizi yaza bilərsiniz, zəng edə bilərsiniz. Bizim rejissorla əlaqə saxlayın Xamislə. Biz gələk sizin toylarınızı çəkək. Bizim yeni layihəmiz başlayır. Dekabr ayının 31-dən itibarən hər həftən şənbə günü yayımlanacaq. Bazar günü də təbii ki, təkrarı olacaq. Toya gəlmişik adı ilə. Mikail sizləri salamlayacaq, amma axşamdan axşama Mikailə proqramı bu öz yerindədir. Bəli, bu öz yerində. Digər SMS-ləri səsləndirəcək, amma istəyirəm qalan zamanımızı sərf edək canlı ifaları, hansı ki Şəlalə canlı ifasını təqdim edəcək. Fadan rica olunur. Buyur. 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 Mikrofonu yandırdım. Yandırdım. Çıxarıb ata bilmirəm
çekilip göylere yoktur yuhum. Geceler yata bilmirem. Sinemde sevgim eşkuhum çıkarıp ata bilmirem. Çekilip göylere yoktur yuhum. O gözler görmeseydi görmezdim seni. Günah mende değil yüreğimde de, o yüreği sevmeseydi sevmezdim seni. Günah mende değil ellerimde de, onlar ilk defa tuttu kolundan. Günah mende değil ayağımda da, onlar çekilmedi senin yolundan. Ne olur otur derdimi
parça saldım, ağır vermedim. Acı verdim, dert vermedim. Sen bu cana bak vermedin. Ne vermişsen bana dünya. Sen benim olursan rüyalarımda niye gizli gizli başım gelirsen. Şeytan mı çıkardı seni yoluna, beni gören kimi kaçıp gelirsen. Sevgilim sevgi bu dünyada, kaçma benden ay şelale, bir kız bir oğlan. Yah beşiktir, yah nazardır.
Teşekkürler Polat. Güzel bir ifa. Ve ben maşallah olsun SMS'lere bakıram ve bu məqamda değerli sənətkarımız Bahar Lətif kızının bir SMS'ini gördüm. Ben salamlayıram Bahar səni, benim değerlim ve hazırda Bahar Lətif kızı tamaşa edir bize. Var olsun ve qoş silim ekranı. Sinim ekranı daha yaxşı. Deməli, Bahar bir video göndərib. Nədir? Baharın o gözəl balaları, mən buradan salamlayıram o gözəlləri ki, deməli, Şam ağacını, Rusta demişlər, yolka bəziyirlər hazırda. Bəziyib bitiriblər və sevgi Turanə. Öpürəm sizi, Mikail əmini sizi öpür, sevgini Turanəni bizə baxırlar və video göndəriblər. Səsi çıxarsa... Buradan diqqət. Hansı kameraya uşaqlar yaxınlaşaq ki? Aha. Çox yaxına gəlməyim. Aha. Nuqtadı, qəşəng oldu. Çaylar, mən sizin verilişinizi izləyir. Yolkamızı gördüm. 2023-cü iliniz mübarək olsun. Can, a sənin dilinə qurban olur, nə? A sən başına dolanım. Hamını təbrik edirik, qonaqları salamlayırıq. Allah qonaqlarımızın da yolunu hər zaman açıq eləsin, ruzularını bol eləsin. Onları çox sevirik. İnşallah ki, 2023-də görüşmək ümidilə. Təşəkkürlər. Allah sağlasın o balalı. Bir video da var, yeni Bahar. Hey, dostlar, bizim dizaynerlər sağ olsunlar. Çox möhtəşəm yolkamızı qurdular. Əziyyətimizi çəkdilər, uşaqlarını sevindirdilər. Dedim, bir dənə də İquşqanı... Mən burasında nə olar ki, bizə niyyət bastım. İlimiz düşərli olsun, xeyirli olsun, yaxşıdır. Uşaqlar, bəyəndiniz yolkamızı? Bəli, Şam ağacını bəziyərək bizə tamaşa edirlər. Bir daha sevgini, Turanəni öpürəm, bağrıma basıram. Bahar, səni də buradan salamlayıram. İnşallah Bahar da irəliyən günlərdə bizim qonağımız olacaq. Sponsorlar haqqında danışaq mı dostlar? Bəli, danışaq. Danışırıq ki, Oyal, bəli, bizim sponsorlarımızdan. Oyaldan biraz bundan öncə danışanda dəftəri, rəsim albomunu, qələm qabını vurğuladım və baxın, Oyalın təqdim etdiyi əsasında ibtidai sinifdə oxuyan balalarımız üçün nəzərdə tutulur. Bu su qabları, şirə qabları ki, mükəmməl şəkildə hazırlanıb, açılıb bağlanmağı çox rahatdır ki, tərəfi zamanı balalarımız rahatlıqla istifadə edə bilsinlər və üzərində Azərbaycan cizgi filmlərinin obrazlarının şəkili əks olunub ki, bizim balalar əcnəbi deyil, bizim milli cizgi filmlərinin obrazlarını əzbər
tanısınlar. Bəli. Və digər Oyanın təqdim etdiyi ləvazimatlarda mən hər dəfə vurğulayıram. Bax, bu qayçılar asanlıqla istənilən qalın kağızı, nə qədər qalın olursa, kəsir, amma barmağa heç bir ələ zərəri dəyə bilməz. Təşəkkürlər Oyalın təqdim etdiyi. Baxın, karandaşlar, görün necə tərtibatda hazırlanıb ki, Azərbaycanın xəritəsi, Xarı Bülbülün şəkli əks olunub. Bəli. Bax, görürsünüzmü karandaşları? Aha, görürük. Və bu karandaşların, belə deyək, bir qutu almaqla kifayət edir ki, bir mövsüm bizim balalarımız istifadə edə bilsinlər. Bəli, təşəkkürlər Oyala. Digər sponsorumuz DSP-dir. DSP bugün Azərbaycandadır. Birisi DSP elektrik məişət avadanlığı içərisində bir nömrədir və eyni zamanda DSP-dən təqdim olunan hər bir elektrik məişət avadanlıqlarına zəmanət var və alacağınız məqamda da keyfiyyəti siz özünüz hiss edəcəksiniz. Qiymət də çox münasibdir və diqqət, diqqət. DSP-dən kampaniya dekabr ayının 20-sindən yanvar ayının 10-una qədər yeni il kampaniyası 200 manatın üzərində alış-veriş edən hər kəsə 50 manat dəyərində hədiyyə təqdim olunacaq ki, bu hədiyyə yəni 50 manata fen də ola bilər, ütü də ola bilər, şirə çəkən də ola bilər. Yəni nə varsa 50 manat civarında sizə hədiyyə olunacaq. Bir daha xüsusi vurğulayıram ki, bu topdan satışa aidiyyatı yoxdur bunun. Yalnız və yalnız pərakəndə satış, yəni 200 manat üzərində alış-veriş etsəz, 50 manat dəyərində hədiyyə alacaqsınız. 070-777-0303 nömrəsi aktivdir. Təşəkkürlər DSP-yə söyləyirik və digər təşəkkürüm həmişə olduğu kimi Sulduz ustayadır. Ulduzların seçimi Sulduz 055-210-39-15 nömrəsi ilə Sulduz ustayla əlaqə saxlaya bilərsiniz. Təşəkkürlər Sulduzun çalışdığı ünvansa Platin Studiyada. Platin Studiyada Azadın metro stansiyasının yaxınlığında tenis akademiyası ilə üzbəüz yerləşir. Və mən SMS-ləri belə deyək, bundan öncə oxudum, amma təbriklər var ki, Rav, o təbriklər kimi təbrik edəcəyik? Birinci, axşam xeyir olsun bütün tamaşaçılarımızın, bütün alcını olanların təbrik edirik. Eləcə də bizim el axsaqqalı olan Həcim Barizin günün əvvəsi Zəfərin alcındır. Onu təbrik edirik. Bir də mənim xalam oğlu Rəşadın da alcındır. Xala oğlanlar adından da təbrik edirik. Birin icazə versin deyək. Buyur. Bizim o nağara ifaçımız Sadiqin atasının da bu gün az günüdür. Biz onu da təbrik edirik. Allah ömür versin. Belə müşahidəm, hamımız da aparatlarım qonaq. Təşəkkürlər, çox sağ olun. Və bizim Fuad gələrkən bir taksi ilə gəlmiş. Taksi sürücüsünün adı Telman imiş. Telman müəllim nə söylədi? Axşamınız xeyir olsun. Axşam xeyir olsun. Vaxt xeyir olsun. Qardaş bildi ki, mən biraz onu tələsirdim, Mikailin verilişinə gəlirəm. Dedi, sən Allah, sənə qurban olum, mənə çoxlu salamlarım çoxdur. Dedim, baş üstə, amma heç olmaz adıvı denən. Adı Telmandır, King Market-də işləyir. Neysə, bu heç bir də mənim əmin Müşfiq Cabbarovun ad günündə onu təbrik eləyirəm. O bizim əzizimizdə Allah onu böyüldən əsgə eləməsin. Həm də özü bilmir, məndə olan məlumata görə bir 10 günə vaxtından əvvəl inşallah polis polkovnik leytenant rütbəsini alacaq. Xeyirli olsun, İnşallah. Təbrik eləyirəm. Xidmət uğurlu olsun. Əmi, sənə təbrik eləyirəm, var ol, çox sağ ol. Bəli, təbriklərimiz. Ramin. Axşamı xeyir olsun. Hər biz bizə izləyən tamaşaçıların hamısını salamlayıram. Mənim uzun illər ailəvi dostluq elədiyim, amma indi hal-hazırda yəqin ki, Cənnət-i Rizvan həyatındadır. Allahın rəhməti olsun. Bir bala da yəqin tanıyar, rəhmətli Salih var idi qardaşımız. Onun bugün doğum günüdür. Mən onun balalarına uzun ömür, xoşbəxtlik arzu edirəm. Bir də ki, indi bizi izləyir, gözəl kameraman da o da. Yəni, yaxşı, ümumiyyətlə, qardaşdır, həm də gözəl, yəni, bu işin içində olan qardaşlar böyük olur. Yaxşı montaj kamera işini görür. Azər qardaşımın bugün ad günüdür. Mən onu təbrik edirəm. Dost kimi dostluqdan əskik olmasın, qardaşlıqdan əskik olmasın. Cəmi bugünkü gündə anadan olan bütün anaları, bacıları, qardaşları, balaları təbrik edirik. Təşəkkürlər. Biz də öz adımızda təbrik edirik. Rayət kimi söyləmişdin sən? Səs rejissorumuz Fəxri SMS yazıb ki, sənin əmsinin mahnısıdır, Fəxrin əmsinin mahnısıdır, Şamil müəllimin mahnısı idi, biraz bundan öncə. Şamil müəllim də hazırda bizə tamaşa edir. Salamlayırıq Şamil müəllimi də, Fəxriyə də salamlar olsun söyləyirik. Bizim dəyərli dostumuz Elbrus müəllim Ağsudan bizi izləyir, mən biraz bundan öncə
baxdım telefona və həmişə olduğu kimi söylüyür ki, bugün də su nəqliyyatı ilə bağlı bir səyahəti var idi, amma o səyahətini saxladı ki, məhz Şəlalə xanım sizə qulaq assın, söylüyür ki, yazıb ki, mütləq şəkildə söyləyin ki, mən səyahətimi təxirə saldım. Bəli, təşəkkürlərimiz bu qədər və bizim 5 dəqiqə zamanımız qalır. 5 dəqiqə sizə kifayət eləyəcək ifaya, yoxsa reklamlardan sonra saxlayaq? Eləyər. Reklamlardan sonra eləyərik, yoxsa indi eləyə bilərik. İndi eləyək. Buyuraq, buyuraq, onda zaman sizindir. Mikail, deməli, bu ad günlər ki var idi. Bəli. Bir xanım da nəvəsinə görə, onu da mahnıların içində ifa eləyəcəm. Rusiyada yaşayan, bu yaxınlarda Çitay şəhərində idim. Çitaya da salamlar göndəririk buradan. İnşallah yenə səfərimiz var ora. Bütün Rusiyada yaşayan ad günlərinin, Azərbaycanda bütün ad günləri təbrik edirik. Oradan inşallah doğa yaşayacağız, İlyas, inşallah. Buyuraq, bütün ad günü olanlara səslən. Buyuraq. Bugün senin ad günündür, ad günündür. Evinizde toydu gündü, toydu gündü. Bugün senin ad günündür, ad günündür. Evinizde toydu gündü, toydu gündü. Sinan dede neydi yürek, neydi yürek. Senin ad günün mübarek, mübarek. Sinan dede neydi yürek, neydi yürek. Senin ad günün mübarek, mübarek. Ad günün, şad günün, mübarek, mübarek.
bir baladan yine canlı ifa ve reklamlara kesit alırım. Reklamlardan sonra görüşürüz. Reklamlara kesit alırım. Teşekkürler. Başlar Rauf kardeşim olmak şartıyla ansambl heyetinin her bir üzvü var olsun. Elgün kardeşimiz da bugün bizim musiqiçi qonağımızdır. Hansı ki 27 ilə söykənən kardeşliği, dostluğu var bizim Firbala ilə beraber. Her biriniz var olun bugünkü qonaqlarımız. Verişimiz devam edir. Heç ara vermədən. Çünki SMS'lər də çoxdur. Bax, Firbala canlı şahidi oldu. Gördü ki, çox SMS'lər. O kadar SMS'ləri səsləndirmək saatlar tələb edir ki, amma ifalara da və yenidən 1795 SMS də var ki, hələ göndərməyiblər. Vallahi, hələ ki göndərməyiblər. Və hər biri, təbii ki, hər biri mənim əzim, mənim canım, mənim ürəyim Firbalaya görə gəlib. Və təbii ki, zarafa dedi, Şəlalə Eyhan vururdu ki, mənə görə gəlib, ona görə söylədim. Bəli, buyur Şəlalə, buyur meydan... Salam göndermek istedim, süngerli mikrofonla, buyur. Efir vasitəsilə bütün bizi izleyenlərə salam göndəririk, bütün musiqiçilərimiz adına və 2023-cü il bütün xalqımıza düşərli olsun. İnşallah. Eynən də sizin verilişə və burada Sankt-Peterburqa, Rusiyanın bütün şəhərlərinə, xüsusilə Sankt-Peterburqa çoxlu salamlar göndəririk orada yaşayan azərbaycanlarımıza. Və sənin fəaliyyətin də oradadır. Bəli. Uğurlar olsun. Buyur. Dar günümde, hoş günümde, yanımda sen, vefalım benim. Hiç vakit ayrı olmaya biz, mehmetim sen, vefalım.
subayları doyunda sıra sıra sizin subayları doyunda sıra sıra sizin. Teşekkürler Şelale'den, Şelale Nicat'tan canlı canlı ifalar. Heşara vermeyeceğiz. Polat'ı davet edek. Polat'tan da canlı ifalar. Buyursunlar değerli müzisyenlerimiz. Bilmedim sevinçli yoksa gam müdür hayalen.
Ben ikiye böldü kalbimi, kürüyle boğuşanlar azım kimi. Gördüm gözlerimin karasında sen. Ya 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 ya. Bizden ayak kesen gözler, bizden ayak kesen gözler. Dur gel nazlana nazlana, bana nazlana nazlana. Aşıkından küsen gözler, aşıkından küsen gözler. Çox sağ ol, var ol, memati şəxsən sənə sağ ol deyir, Polat Ərəndə. Bəli, davam edirik və bu məqamda mən sağollaşıram dəyəri qonaqlarımızın hər birinə. Firbala, Firi, əzizim, çox sağ ol, var ol. Sən bilirsən ki, sənə hörmətim çox böyüdür. Bizim belə deyək, yoldaşlığımız var, bir-birimizdən simsarlığımız var, var ol. Sən həm də ki, bir köynə də yaxınsan da, mənim ana torpağımdansan. Eşq olsun, bəli, bəli. Və eyni zamanda Şəlalə, var ol, təşəkkürlər. Mən bir daha xüsusi qeyd etdim ki, sən dünən elə gəlmişsən təyyarədən. Düşən kimi mənə zəng elədin ki, mən artıq buradayam. Dedim, buradasansa, buyur, gəl, xoş gəlmişsən, səfa gətirmişsən. Eyni zamanda Polat qardaşım, var olsun, artıq ikinci dəfədir, bir-birinə gözəl mahnıları bəxş etdin və buradan bilirəm ki, bütün Quballılar səni dəstəkləyirlər, bizə tamaşa edirlər, ümumiyyətlə Şimal bölgəsi var olsunlar hər biri. Çox sağ ol, mən təşəkkürümü bildirəm, sizə var olun, dəvətiniz üçün təşəkkürümü bildirəm və hər kəsə can sağlığı istəyirəm. Çox sağ ol, minnətdarım. Bəli, mən sağollaşıram dəyərli tamaşaçılar sizlərlə və qalan 2 dəqiqəmiz var. Mən istəyirəm o 2 dəqiqə ki var, o 2 var, var, vaxt var, bəli. Odur ki, qalan o qısa bir zamanda gəncliyi mahnısı ilə yeşun vuracaq. Cavanlıq mahnısı. Cavanlığım da gənc cavanlığım. Cavanlıq, bəli. Yox, buyuraq, buyuraq. Söyle hara gidirsen cavanlığım, beni
Mektebli levazimatlarının DSP Electronics'in sponsorluğuyla akşamdan akşama bitti.